Həyat özü bir meydançadır. Dünyadan xəbərsiz ora-bura qaçan, gülüşünün sədası ətrafa yayılan, tək dərdi əylənmək olan uşaqlar hələ ki bu meydançada var gəl edir. Birazdansa taleyin onlar üçün hazırladığı ssenarinin oyunçular olacaqlar. Hərə öz rolunu oynayacaq burada. Kimi melodram, kimi komediya, kimi də dram qəhrəmanı olacaq. Kiminin bəxtinə günəş doğub yollarını aydınlatacaq. Kiminə də bulud çöküb həyatını qaraldacaq. Mürsəl və Minayət. Özlərini dərk edəndən xəstəxana divarları ilə dostlaşan, ağ xalat görəndə məsum çöhrələrinə kədər çökən balacalar. Təkrarlanmayan uşaqlıq çağını bağlı qapı arxasında keçirən biçarə qardaş və bacı. Vaxt var idi, birinci sevinirdim ki, mənim uşaqlarım dünyaya gəlir. Sonra, bir neçə vaxt sonra uşaqlarda, ikinci oğlumda, 8-9 ayında gördüm ki, uşaq xəstələnir. Yəni onu həkimlərə apardı, 3-4 ay həkimlərə apardı, müalicələr edir, gördü ki, yenə sağalmır. Və tələsimin mərkəzində üst tutduq. Orada həkimlər analizlərdən sonra Mürsələ dedilər ki, tələsimin böyük forma. Yəni müalicələrimiz orada başladı. Lap tez anadan alanda bilmirdik də, 1 yaşından sonra başa çıxdı, 1 yaşından. Bir yaşına qədər hələ bilmədik, dedik, keçər gedər ya. Bir yaşında gördük ki, mən nədən çox narahatdır. Apardıq həkimə, həkim dedi ki, talasimiyadır. O vaxtdan mən həm nəvələrim, həm özümüz, həm bir şey əziyyət çəkib fikir eləmişik ki, neyniyək ki, bunlar yaxşı olsunlar. Mürsəl 1 yaşında, 3-cü uşağım Minayət də ana bətnində idi. Yəni onun xəstəliyi biləndən sonra, 2 ay sonra 3-cü uşağım dünyaya göz açdı. Onda da belə bir şey yarandı. Bannisa dedilər ki, bu uşağı da yoxlatmaq lazımdır. Bunda da bizə problemlər görsənir. Yəni onu da apardıq, yoxlatdırdıq. Onun da xəstəliyi talasimiyanın yüngül forması oldu. 3 yaşından sonra bu uşaqda da yenə də Mürsəl kimi oldu, ona da qan vurdururuq. O uşağın da bir dəqiqə hal-hazırda 5 yaşı var, bir ilə məktəbə gedəcək ikisi də. Məktəbə getmək üçün balaca ürəkləri quş tək çırpınır onların. Mən də məktəbə gedmək üçün uşaqlar ki, məktəbə çıxıb oynamaq istəyirəm. Parka getmək istəyirik, oynamaq istəyirik. Mən də istəyirəm ki, sağ olun. İndi bir dəqiqə hal-hazırda uşaqlarda yəni məktəbə gedəcəklər. Məktəbdə uşaqlar, məsəl üçün, biz 2 gün, 3 gün uşaqlar bayrə çıxıb gələndə onlarda xəstəlik həmən olur, qrip olurlar. Ümumiyyətlər zəif olduğuna görə tez xəstələnirlər. Məktəbdə indi gəlir onlar üçün, yəni məktəbdə də tez-tez xəstələnmələr olacaq. Yəni günü-gündən fikir verirəm, uşaqlar böyüdükcə bunların dərman tələbatları da böyüyür, yəni çatdırmaq olmur. Nənə də, baba da pərişandı. Çox zəifdir, başqa uşaqlarla müqayisə eləyəndə boyda, çəkidə zəifdirlər. Nəvələrim əziyyət çəkir. Biraz soğuk zat deyəndə rəngləri göyərir. Sümüklərində deformasiya əmələ gəlir. İşdə çox xəstələnirlər. 10 gündən bir onlara qan köçürdürük, müalicə edirik, müalicələri gedir. Müalicə olmayanda uşaqların sümüklərində xəstəliklər, yəni əlamətlər odur ki, sümük deformasiya gedir, sifətləri böyüyür, rəngləri göy olur, halsızlıq olur, uşaqlar gezə bilmirlər. Hər ay talasimiya mərkəzində qan vurdururuq. Balaca tez soğuk zat deyəndə 20 gündən, 15 gündən bir dəfə arıb, qan vururlar. Uşaqlar 6 ildir ataları aparır onları qan institutuna, qan köçürdürlər onlara. 15 gün, bir həftə gecikmə oldusa uşaqlar çox pis vəziyyətdə gəzə bilmirlər, qılçaları ağrıyır. Müalicə olunur, talasimiya mərkəzində müalicə olunur, qanları vurulur.
dermanları yani oradan da verirler bize. Olmayan dermanları biz özümüz alırıq. Balada tez soğuk zat deyende 20 günden, 15 günden bir defa ağrım, kan vururlar. Uşaqlarda hiss edirəm, yani özüm 5 ildir özüm gətirirəm, aparıram banisiyaya, yani özüm üstlerimde olurum həmişə. Yani görürüm ki, bunların sümüklərində çox problemler var, yani qol sümükləri çox açılır, sümükdə deformasiyalar gedir. Yani bunların çəkiləri hələ yaşları az olduğuna baxmayaraq, indidən sümüğündə problemler çıxır ortalığa. Yani bu da xas olan bir şeydir talasibəyə görə, yani orada həkimlər də deyiblər bunu mənə. Vaxt daraldıqca atanın səbri də tarıma çəkir. Övladının günü gündən ağırlaşan halı dözülməzdi. Onlar özləri gəzə bilmir, ana onlara kömək eləyir. Sümüklərində görürəm ki, əvvəlki kimi döyür, əyilmə gedir. 5 yaşı var bu uşağın. Bu uşaqda yani indi bir dəqiqə sümük problemində yani problem var. Yani əyilmələr baş verir. Alqan üzərlər çox olduğuna görə sümükdə yani deformasiya belə şeylər əmələ gəlir. Yani bunların mağazısı yani hal-hazırda əməliyyat olmalıdır. Yani bu yaşda bu uşaq belə olursa 1-2 ildən sonra lapucaya yani burada problemlər çıxacaq. Ata evdə qəpiyi qəpiyə calayır ki, ailənin gündəlik ehtiyaclarını ödəsin. Balalarının sağalması üçün isə böyük miqdarda maddiyyat tələb olunur. Buna isə atanın imkanı çatmır. Atası da zəif deyil, çox işləyə bilmir. Hələ bitər, dolanırlar. Özüm də yəni hal-hazırda işləyə bilmirəm. Yəni mənim özümdə də problem var. Yəni qan problemi var mənim özümdə də. Yəni bu yaxınlarda meydana çıxıb. Qan vurmaqla bu uşağı malicə eləməklə qaraciyər, dalaq hamısı yəni sıradan çıxır. O sıradan çıxmamaq üçün bunları əməliyyat eləmək lazımdır ki, yəni bunlar gələcəkdə yəni sağlam olsunlar. Baxıb görürəm ki, uşaqlar axsayırlar. Onların ataları ilə, anaları ilə bir yerdə biz də narahat olub bilmirik nə edirik. Uşağın 5 yaşı var. Yani bu ildən önce yani uşaqda belə bir şeyler çıxır. Yani sümük qolla deformasiyası gedir hal-hazırda. Yani baxa bilərsiz yani. Baxın görün necədir. Yani damarları da yani bir dəqiqə neçə illərdir qan vurulduğuna və damarlar da yani yuxa çıxır. Yani problemlər mələ gəlir. Qaraciyər, yani qaraciyərdə şişmələr mələ gəlir. Yani bu qan vurulduğuna görə, güclü dərmanla qəbul etdiyinə görə belə problemlər mələ gəlir. Yəni həmçinin yəni bu oğlum da yəni o vəziyyətdədir. Yəni onun kimi olur. Yəni damarlar yoxa çıxır. Əziyyət olur getdikdə yəni uşaq damarları yəni heç olur da yəni yoxa çıxır. İndi yəni bir dəqiqə hal-hazırda yəni bunların əməliyyat ən yaxşı vaxtlarıdır. Bunlar yəni bu yaşda əməliyyat olsalar yəni həm tez sağalacaqlar, həm də ki yəni uşaqlar hələ yəni 12-13 yaşından sonra lap gec olur. Onda yəni sağalma ehtimalı da az olur. Amma indi vaxtlarıdır. Yəni mən istəyirəm ki imkanlı bəylər, xanımlar, yardımsevər insanlar kömək edəsinlər. İki balamı, oğlumu, qızımı əməliyyatına kömək eləsinlər, əməliyyat eləyə, sağ olsunlar. Övladlarının xəstəliyi aşkara çıxan gündən valideynlərin yuxusu dara çəkildi. Çarəsizlik girdabında çabalayan ailə çıxış yolu axtardı. Mən istəyərdim ki, bunlar gələcəyin, məsələn, əskəridir. Oğlum çox yaxşı olandı, yəni hərəkətləri zadı, yəni bir il uşaqdır, görürəm. Amma ki, gələcəyi bu, yəni 5-10 ildən sonra bu uşaq, yəni çəkikdən dala qalır. Yəni hal-hazırda bir dəqiqə həkim aparıram, ya gətirirəm. Orada məsələn adi uşaqla 5-10 kilo fərqləri var. Sümüklərində, yəni ayaqlarında problemləri var. Mənim oğlum Mürsəl, nəvəm, deyir ki, nənə mən böyüyəndə polis olacaq. Amma mən gəzə bilmirəm, soyuğa çıxa bilmirəm. Amma bir dənə həyətə çıxmır mənim uşaqlarım. Nə həyətdə gəzə bilmirlər. Bir gün gəzdilərsə səhərsi günü xəstə olurlar. İstəyirəm ki, əməliyyat olsun, sağalsınlar. O da gələcəyin əskəridir, anasıdır. Sağlam böyüsünlər ki, bəşəriyyətə xeyir versinlər də. İstəyim odur ki, bu uşaqlar əməliyyat olunsun. Mən bir ata kimi mənim imkanım yoxdur onlar əməliyyat eləməyə. Deyilənə görə 150 min, 180 min dollardır nədir əməliyyata. Pul lazımdır. Əməliyyatın dəyəri 120 min dollardır. Bir uşağın ili donor plantasiyası olunmalıdır. Uşaqlar bir sağalsınlar bir dəfəli. Bizim gücümüz çatmır onları sağaltmağa. Bizim elə imkanımız yoxdur ki, bir uşağın xərci yəni, əməliyyatını eləyə. Yəni Türkiyədə edirlər, Azərbaycanda da əməliyyat olunur.
Yani əməliyyat xərci çox baha olduğuna görə, yani 120 bin dollar deyirlər bir uşağın əməliyyatı, sümi ili plantasiyası olunmalıdır. İmkanımız açığı yoxdur, yani eləyə bilmərik onu. Mən də onları böyüdürəm ata kimi ki, əsgərliyə geçsin, gəlsin, yani sağlam insan olsunlar, başqa uşaqlar kimi çıxıb bayıdı rahat oynasınlar. Xeyirxah insanlardan yenə də köməkli istəyirəm ki, uşağımı əməliyyat olunmasına mənə köməkli eləsinlər. İmkanlı şəxslərdən, beylərdən, xanımlardan imkanı çatanlar köməkli eləsinlər bu əməliyyatına. Bizə də kömək eləsinlər. Allah da köməkləri olsun. Həm onların, həm də mənim balalarımın, balamın. Mənim oğlum da xəstədir o şey. Can balam. Biz də kömək istəyirik ailədə. Biz də kömək istəyirik. Xeyriyyəçi bəylərdən, xanımlardan, mənim də balalarıma kömək eləsin. Onlar məktəbə geçəklər. Xahiş eləyirəm. İmkanlı şəxslərdən, xanımlardan, beylərdən xahiş edirik ki, öz köməyinə sevgəməsinlər, bunları əməliyyat elətdirik. Kömək eləsinlər mənim uşaqlarıma, minayətə, mürsələ. Biz nə qədər kömək eləsək də bizim köməyimiz çatmır. Əmlərdən, xalardan kömək istəyirik. Ümid bu iki balanın həyatına laqeyd yanaşmayan, ona yardım etmək istəyən insanlaradır. Gəlin hamımız çarəsizlik içində çırpınan atanın harayına səs verək. Gəlin bizdən kömək gözləyən bu iki uşağı öz əməlimizlə ürəkləndirək, qorxularını dəf edək. Gəlin hamılıqla birləşib onların müalicəsinə lazım olan vəsaitin toplanmasına vəsilə olaq. Qoy qüssəli çöhrələrindən əsər belə qalmasın.